Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Keçid edək xəbərlərimizə. Ümumdünya Səhiyyə Təşkilatının rəsmisi deyib ki, ümumiyyətlə, Mpox nə qədər yayılsa da, o qədər təhlükəli deyil. Ona görə pandemiya, epidemiya elan eləməyə ehtiyac yoxdur. Bu xəbər biraz bizi təskinlik tapdırır, rahatlandırır. Ona görə də birlikdə baxaq, siz də baxın, sevinin. Mpox virusunun artımı ilə bağlı Beynəlxalq Səhiyyə Qaydaları Fövqəladə Komitəsinin ilk iclası keçirilib. Təşkilatın baş direktoru Tedros Ghebreyesus keçirilən ilk iclasın hesabatını təqdim edib. Hesabatda Mpox virusunun artımı ilə bağlı tövsiyələr qeyd olunub. Bu tövsiyələr Kongo Demokratik Respublikası və Afrikanın Mpox artımını yaşayan iştirakçı ölkələrə verilir. Ümumdünya Səhiyyə Təşkilatının sözcüsü Margaret Harris isə açıqlama verərək bildirib ki, meymun çiçəyi ilə mübarizə kütləvi peyvənd əvəzinə virusa yoluxmuş ərazilərdə məqsədli peyvənd edilmelidir. Şimali Avropa, Amerika Birləşmiş Ştatları və Yaponiyanın kifayət qədər vaksin tədarükü mövcuddur. Buna görə də biz hazırda həmin ehtiyatları lazım olan yerə çatdırmaq üçün çalışırıq. Mpox aktiv virusdur. Kimin xəstə olduğunu bildiyiniz və təcrid tədbirlərinə əməl etdiyiniz müddətcə onu asanlıqla dayandırmaq olar. Buna görə də epidemiya elan etməyə ehtiyac yoxdur deyə Ümumdünya Səhiyyə Təşkilatının sözcüsü qeyd edib. Meymun çiçəyi yayılmaqdadır. Bu barədə kifayət qədər hər yerdən məlumat alırsınız. Artıq evlərdə hamı bu məsələni müzakirə edir. Təəssüf hissi ilə qeyd edim ki, Avropada bir başqa virus da yayılıb. Artıq onun da 20-dən çox yoluxma hadisəsi var. Bundan ziyadə də Ermənistanda 58 nəfər Qərbin Nil qızdırmasına yoluxublar. Onlardan 48-i artıq xəstəxanaya yerləşdirilib. Hər nə olursa olsun, ən çətin, ən ağır, ən ölümcül viruslarda belə mərdliyinizi və diqqətinizi əsla yerə qoymayın. Məsələ burasındadır ki, əgər gigiyenik qaydalara əməl eləsəz, immunitetinizi güclü tutsaz, o zaman bu viruslar sizinlə bacara bilməyəcək. İmmuniteti güclü tutmaq haqqında da kifayət qədər danışmışıq. Ən vacibi, birinci yerdə olanı hər gün axşam saat 11-də yatıb 4-də oyanmaqdır. Çünki məhz bu müddət ərzində insanın immun sistemi işləməyə başlayır və bədəndə olan bütün yad hüceyrələri, bəd hüceyrələri, xərçəng hüceyrələrini məhv eləməklə məşğuldur. Axşam saat 11-dən səhər saat 4-də qədər bədəndə bu proseslər gedir. Ona görə bu saatda oyaqsızsa immun qətiyyən işləmir. Mütləq axşam saat 11-dən səhər saat 4-də qədər yatmaq, meyvə tərəvəz bol yemək, bundan əlavə də təbii ki, açıq havada günəş altında olmaq vacibdir. Virus xəbərlərindən əhvalınızı pozmayın, negativə köklənməyin. Mən üzülərək bu xəbərləri verirəm sizə, amma bilmək də ehtiyatlı olmaq deməkdir, bir addım öndə olmaq deməkdir, bunu da daim yadınızda saxlayın. Daha bir virus aşkar edilib. Avropada aşkar edilən Oropuç virusuna indiyədək İspaniya, İtaliya və Almaniyada 19 hadisə qeyd alınıb. Qara vəba, meymun çiçəyi və quş qripi hallarından sonra ölümcül Oropuç virusu da narahatlıq yaratmağa başlayıb. Amerika Birləşmiş Ştatlarının xəstəliklərə nəzarət və qarşının alınması mərkəzləri səhiyyə işçilərinə Amerika qitəsində tənbəl qızdırması olaraq da bilinən Oropuç hallarının artması ilə bağlı xəbərdarlıq etsə də, yeni yoluxma hallarının ola biləcəyini qeyd edib. Qurumun hesabı Atına görə bu halların 12-si İspaniyada, 5-i İtaliyada və 2-si Almaniyada olub. Virusla bağlı ilk ölüm halları ötən ay Braziliyada qeyd alınıb və bildirilib ki, 21 və 24 yaşlı iki qadın xəstəliyin gelişi zamanı şiddətli qanaxma və hipotezeneziyadan ölüb. Bundan əlavə, Oropuç virusunun simptomları olan bir qadın 30 həftəlik körpəsini itirib. Qeyd edək ki, Oropuç virusu insanlara St. Flies kimi tanınan yoluxmuş kiçik milçəklərin dişləməsi ilə ötürülür. Lakin bəzi hallarda ağcaqanadlar da virusu daşıya və yaya bilər. İnfeksiya əvvəlcə şiddətli baş ağrısı, titrəmə, əzəl ağrısı və oynaq ağrıları ilə birlikdə yüksək hərarətlə müşahidə olunur. Ermənistanda Qərbi Nil qızdırması virusuna 58 yoluxma halı qeydə alınıb. Bunu Xəstəliklərə Nəzarət və Profilaktikası Milli Mərkəzin direktoru Stepan Atoyan deyib. Onun sözlərinə görə hazırda 41 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan 4-ünün vəziyyəti ağır, qalanlarının vəziyyəti isə orta ağırdır. Hazırda vəziyyəti çox ağır olan xəstələr yoxdur. Fransa isə Mpox virusunun aşkar edildiyi Afrika ölkələrinə 100 min doza peyvənd verməyə öhdəsini götürüb. Qeyd edək ki, Fransada Mpox virusu hələ də aşkar edilməyib.
Ölkəmizdə mütəmadi olaraq müəllimlərin və həkimlərin sertifikasiyası keçirilir. Bu, əslində, çox yaxşıdır, çünki savadına və biliklərinə güvənən həm müəllimlər, həm də eyni zamanda həkimlər çox asanlıqla bu sertifikatlardan keçir. Lakin bu sertifikasiyalardan narazı olan bir qisim var ki, onlar da təbii ki, biliklərinə güvənməyənlərdir və bu barədə daim etiraz edirlər. Səhiyyə Naziri Teymur Musayev isə sertifikasiyadan hansı həkimlər və tibb işçiləri keçməməlidir. Onların bu sertifikasiyaya ehtiyacı yoxdur. Bunu açıqlayıb, baxaq görək siyahıda kimlər var. Praktik tibb fəaliyyəti hesab edilməyən həkim və orta tibb işçiləri sertifikasiyaya cəlb edilməyəcək. Bu məlumat Səhiyyə Naziri Teymur Musayevin müvafiq əmrində əksini tapıb. Qeyd edilib ki, praktik tibb fəaliyyəti hesab edilməyən həkim və orta tibb işçisi vəzifələrinin siyahısına həkim metodist, həkim statistik, tibb statistik, çağırış üzrə tibb bacısı, tibb qeydiyyatçısı vəzifələri daxildir. Xatırladaq ki, praktik tibb və əczaçılıq fəaliyyəti ilə məşğul olan şəxslərin sertifikasiyası qaydası haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı 2010-cu il iyunun 8-də təsdiq edilib. 2 yaşından 6 yaşına qədər uşaqları sünnət elətdirmək olmaz. Əgər sünnət məsələsi varsa ortada, bunu 2 yaşına qədər edin, bunu mən demirəm. Türkiyəli həkim deyir, baxaq görək, fikrini nə ilə əsaslandırır. Eyni zamanda sünnətin faydaları haqqında da çox maraqlı məlumat var. Əsaslarından biri isə odur ki, bu insanlar daha az xərçəngə tutulur. Uşaqlara hansı yaşda sünnət etmək təhlükəlidir? Bu mövzuda Bezmi Aləm Vakıf Universiteti Tibb Fakültəsi Xəstəxanası Urologiya Fundamental Elm Sahəsi üzrə dosent doktor Müzəffər Akçay danışıb. Həkim bildirib ki, beynəlxalq tibb sahəsində dərc edilən məqalələr 2-6 yaş aralığında uşaqların sünnət edilməsinin tərəfdarı deyil. Akçay 2 yaşına qədər, yəni uşaqlar ayaq yolu mədəniyyətini öyrənənə qədər bu proses bitməlidir deyib. Doktor əməliyyat sonrası nəzarətin çox vacib olduğu ona diqqət çəkib. Akçay qanaxma dayanmasa, penisdə göyərmələr yaranarsa və yara xəttində iltihab əmələ gələrsə, təcili olaraq həkimə müraciət etmək lazımdır, deyib. Doktor eyni zamanda artıq çəkili uşaqların sünnət edilməsi məqamına da toxunub. Bu uşaqlarda nəzarət daha da ciddi olmalıdır. Çünki belə uşaqlarda kəsikdən sonra dərinin yapışması halları fəsad yaradır, deyə bildirib. Sonda dosent doktor Müzəffər Akçay sünnətin sidik yolu infeksiyası, sifilis və süzənə kimi cinsi yolla keçən xəstə immun çatışmazlığı virusuna yoluxma hallarının və penis xərçəngi risklərinin azalması barədə araşdırmaların olduğunu vurğulayıb. Dünyanın ən ağır xərçənglərindən biri ağciyər xərçəngidir. Onu isə sadəcə 2 barmaq vasitəsilə müəyyən edə bilərsiniz. Necə? Ekranda gördüyünüz kimi şəhadət barmaqlarınızı birləşdirin. Arada boşluq qalırsa, deməli, bu xəstəlik sizdən çox uzaqdadır. Yox, əgər yapışırsa bir-birinə, ətlər tamamilə toxunursa, o zaman təcili həkimə gedib ağciyərlərinizi yoxladın. Barmaq hərəkəti ilə ağciyər xərçəngini müəyyən etmək olar. Amerika Birləşmiş Ştatlı mütəxəssisləri qeyd edib ki, sadə barmaq testi ağciyər xərçəngini aşkara çıxarır. Şamrot pəncərə testi və ya almaz testi olaraq adlandırılan bu üsullar xəstəlik əlaməti olan şişmiş toxumaları dırnaqlar vasitəsilə 5 saniyə ərzində müəyyən edir. Şəhadət barmaqlarınızın dırnaq hissəsini bir-birinə toxundurun. Var gücünüzlə sıxdığınız halda aralarında boşluq qalıb qalmadığına diqqət edin. Boşluq yoxdursa, bu deməkdir ki, sizdə ən ölümcül xərçəng növü və ağciyərlərin ətrafında maya yığılması ola bilər. Sağlam insanlar isə dırnaqlarını bir-birinə sıxdıqda onların arasında almaz formalı boşluq olmalıdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdə izləyin. Maraqlı səhiyyə xəbərləri üçün sağlamolu.az saytına da daxil olmağı unutmayın. Xəbərlərin isə baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.